İşğaldan azad olunmuş Ağdam rayon ərazisində karantin rejiminin tələblərinə əməl olunmaqla və böyük ruh yüksəkliyi ilə ağaclaşma aksiyası keçirilib. Ekologiya və Təbiət Sərvətləri Nazirliyinin Ağdamda ağac əkilməsi çağırışına rayon icra hakimiyyətinin əməkdaşları ilə birlikdə digər qurumların təmsilçiləri və ictimaiyyət nümayəndələri də sevinclə qatılıb. Hər kəs Qarabağ bölgəsində Ermənistan işğalçı ordusu tərəfindən məhv edilmiş yaşıl lıq massivlərimizin yenidən bərpasına, Ağdamımızın gözəlləşdirilməsinə, doğma torpaqlarımızın Bükk qaydız təntənəsinə öz töhfəsini verməyə çalışıb. Ölkə üzrə həyata keçirilən Paiz ağacəkmə kampaniyası çərçivəsində Ağdam rayonu ərazisində də baş tutan aksiyada əsasən yerli cinslərə uyğun olaraq şərq çınarı, akasiya ağacları olmaq şərti ilə mindən artıq müxtəlif cinsli ağaclar əkilib, palıt və digər meşə cinsləri ağaclarının toxumları səprilmişdir. Xatırladaq ki, işğaldan azad olunmuş Füzuli və Zəngilan rayonlarının ərazilərində də Əşylliqlərin bərpası məqsədi ilə ağac əkməksiyalar keçirilib və bu cür kütləvi ağac əkmə tədbirlərinin bütün Qarabağ bölgəsində təşkilə nəzərdə tutulur.